Ukrayna Baş Nazirinin müavini, Azərbaycanın azad olunan ərazilərinin bərpasında iştirakı hazırıq. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Ukraynanın tikinti və digər şirkətləri Azərbaycanın işğaldan azad edilmiş ərazilərinin bərpası və yenidən qurulmasında iştirak etməyə hazırdır. Moderator Azərtacı istinadən xəbər verir ki, bunu Ukrayna Baş Nazirinin müavini Azərbaycanla hökumətlərarası komissiyanın həmsədri Irina Vereşçuk deyib. Ukrayna ilə Azərbaycan arasında əməkdaşlıq üçün böyük potensial görürəm. Azərbaycanın geri qaytarılan ərazilərin reinteqrasiyası ilə bağlı çoxlu işi var. Ukrayna artıq reinteqrasiya işində mühüm təcrübəyə malikdir və onu Azərbaycan tərəfi ilə bölüşə bilər. Bunlar müvəqqəti köçkünlərlə iş minalarının təmizlənməsi və s. Vereşçuk vurğulayıb. İngilis nəşrindən şok iddia. Rusiya qırıcıları Azərbaycanın texnikaları ilə rəqabət apara bilməz. Britaniyanın Oryx nəşri yazır ki, Ermənistanın Rusiyadan aldığı Su-30'un qırıcıları Azərbaycanın texnikası ilə rəqabət apara bilməz. Nəşrin jurnalistləri qeyd edirlər ki, Ermənistanın Rusiyadan 4 Su-30'un qırıcısı alması çox qəribə addım kimi qəbul olunur, çünki bu təyyarələr Azərbaycan üzərində keyfiyyət və kəmiyyət üstünlüyünü reallaşdırmağa imkan vermir. Həmçinin qeyd olunur ki, İrəvanın Moskvadan ilkin olaraq planlaşdırılan 12 Su-30'un alması planları böyük maliyyə vəsaiti tələb edəcək və bu ölkənin kiçik büdcəsi üçün ağır olacaq. Jurnalistlər qırıcıları Rusiyaya geri satmağı məsləhət görüblər, çünki bu 4 Ağfil Azərbaycanın texnikasına müqavimət göstərmək üçün kifayət etməyəcək. Qənaət edilən vəsaitin silahlı qüvvələrin digər sahələrinə yönəldilməsi təklif edilir. Ermənilər İlham Əliyevə müraciət etmək istəyirlər. Azərbaycan Prezidenti bizə kömək etsin. Bir neçə gün qabaq İrəvanda ermənilər etiraz aksiyası keçirilib. Həmin aksiyada jurnalistlər etiraz edənlərdən müsahibələr alıb. Konkret az İrəvanda keçirilən aksiyadan etirazçıların maraqlı çıxışlarını əldə edib. Etirazçılar ölkələrində onları heç kimin dinləmədiyini, problemlərini heç kimin həll etmədiyini bildiriblər. Çıxış edənlər Prezident İlham Əliyevə müraciət etmək istədiklərini və ondan kömək istəyəcəklərini deyiblər. Bəzi iştirakçılar Azərbaycana gedib İlham Əliyevə yalvaracaqlarını bildiriblər. Ermənilərin Xankəndi yalanı, şok faktı eləyər ermənilər tarixi saxtalaşdıraraq qədim Azərbaycan şəhəri olan Xankəndinin onların olduğunu iddia edir. Alpaz xəbər verir ki, sosial şəbəkələrdə ermənilərin yalanını ifşa edən fotolar yayımlanıb. Belə ki, 1919-cu ilə aid olan poç zərfinin üzərinə yapışdırılmış markada marka Xankəndi yazı yazılıb. Bildirək ki, Xankəndi adı 1923-cü ildə Rusiya İmperiyası tərəfindən dəyişdirilərək Stepanakert adlandırılıb. SRİ dağıldıqdan sonra 1991-ci ildə Azərbaycan müstəqillik qazanan zaman şəhərin tarixi adı bərpa edilib. İrəvanın yeni hədəfi və ya Azərbaycan sərhəddə mövqeləri gücləndirməlidir. Yanvarın 10-da Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Kollektiv Təhlükəsizlik Şurasının fövqəladə sessiyası zamanı Ermənistanın baş naziri Nikol Paşinyan Qazaxıstandakı hadisələrlə 2-ci Qarabağ müharibəsini eyniləşdirməyə çalışıb. Qeyd edək ki, onlayn formatda keçirilən sessiyada bütün ölkələrinin rəhbərləri Qazaxıstanda baş verən son hadisələr, ixtişaşların qarşısının alınması, Qazaxıstanda sabitliyin bərqərar edilməsi ilə bağlı görülən və görüləcək işləri müzakirə ediblər. Kremlin baş katibliyinin hazırki sədri Ermənistanın baş naziri bildirib ki, güya 2-ci Qarabağ müharibəsi də Ermənistana terrorçu ekstremistlərin hücumu olub. Görünür, Paşinyan fürsətdən istifadə edərək həm Azərbaycanı Kremlin hədəfinə gətirməyə çalışıb, həm də Türk dövləti olan Qazaxıstanla Azərbaycan arasında müxtəlif sahələrdəki əməkdaşlıqlara zərbə vurmaq niyyəti güdüb. Şərq-Qərb Strateji Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Ərəstun Orucul şərhində deyib ki, Ermənistanın istənilən durumu fürsət bilərək hər iki amildən yararlanmağa çalışacaq. Bunlardan birincisi Ermənistanın Kremlin baş katibliyində sədrlik dövrüdür, ikincisi İrəvanın canlabaşla Krim kontingentində öz silahlılarını Qazaxıstana göndərməsidir. Orada Nikol Paşinyan analogiya apardı ki, güya Qarabağ müharibəsi Azərbaycan ekstremistlərinin Ermənistana hücumu idi, güya bunlara qarşı da terrorçular döyüşüb vəsairə. Təbii Ermənistan çalışır ki, Rusiyanın dəstəyindən yararlansın. Paşinyanın siyasətinə gəlincə, onun bugün heç bir siyasəti yoxdur. Nikol Kremlin, yəni ki, Rusiyanın layihəsinə qoşulmaqla faktik olaraq qərbə özündən döndərdi. Ən azı qərb ölkələrində Paşinyana əvvəlki qədər etimad olmayacaq. Çünki məlum oldu, açıq göründü ki, Rusiya onu çox rahatlıqla öz işğalçı siyasətinə qoşdu. Paşinyan da bu layihəyə həvəslə qoşuldu. Üstəlik, bundan öz məqsədləri üçün istifadə etməyə çalışır, Qarabağda itirilmiş mövqeləri qaytarmağa, yaxud da ermənilər yaşayan ərazilərin ilhaqına nail olmağa səy göstərir, Orucunu əlavə edib. Politoloq vurğulayıb ki, Rusiyanın Paşinyanın bu siyasətinə müsbət yanaşacağı inandırıcı deyil. Rusiya Ermənistana o halda dəstək verə bilər ki, Moskvanın maraqları bunu tələb etsin. Rusiyanın dəstəyi olmayan yerdə Ermənistan heç nə edə bilməz.
Oruculu burada bir nüansın təhlükəli məqam olduğunu vurğulayıb. 2020-ci ildə Ermənistanın müharibəyə cəhdi Tovuz istiqamətində olduğu yəni sərhəddir. Ermənistan növbəti təxribatı Tovuz istiqamətindən törədə bilər ki, bundan sonra Azərbaycan Ermənistanı hücumda ittiham olunsun və qınt işə qarışsın. Bu mənada biz həmin istiqamətlərdə Qarabağda Tərtər istiqamətində eyni zamanda sərhəddə Tovuz-Qazax istiqamətindəki mövqelərimizi gücləndirməliyik. Çünki Rusiyanın məqsədi Bakı-Tiflis-Kars dəmir yolu xəttini, Bakı-Tiflis-Ceyhan boru xəttini nəzarətə götürməkdir. Ona görə son dərəcə ehtiyatlı olmalıyıq. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu isə bildirib ki, ilk növbədə Ermənistan Qazaxıstanı Azərbaycanla tərəfdaşlıqdan qoparmaq niyyətindədir. Nursultan Nazarbayev nə qədər tənqid olunsa da, o Azərbaycanla əməkdaşlığa önəm verən lider idi. Təsadüfü deyil ki, Ermənistan Avrasiya İqtisadi Birliyinə üzv olarkən Nazarbayev açıq şəkildə Ermənistanın keçmiş prezidenti Serj Sarkisyana bildirmişdi ki, bu məkanda Dağlıq Qarabağ məhsulları olmamalıdır. Qazaxıstan liderinin bu yanaşması İrəvanda ciddi Qazaxıstan əleyhinə mövqe formalaşdırmışdı. Tokayev hakimiyyətə gəldikdən sonra onun açıqlamaları bizdə müəyyən suallar yaradırdı. Tokayevin indiki mövqeyi də suallarla doludur. Görünür, Paşinyan hesab edir ki, Tokayev hakimiyyətdə qalsa, yaxud da onun yerinə Rusiyaya bağlı şəxs gəlsə Ermənistanla müttəfiqliyə can atacaq və İrəvan qütüb dövlətlərini öz tərəfinə çəkməklə Qarabağ məsələsində qalan problemləri öz xeyrinə həll edə biləcək. Rusiyadan son xəbərdarlıq. Putinin dəhşətli planı üzə çıxdı, sərhədə raketlər yerləşdirilib. Rusiyanın ABŞ və NATO ilə apardığı təhlükəsizlik zəmanətinə dair danışıqların bəzi detalları məlum olub. Kanal Az New York Times qəzetinə istinadən xəbər verir ki, Rusiyalı diplomatlar xəbərdarlıq ediblər ki, Vaşinqton güzəşdə getməsə Rusiya nüvə raketlərinə ABŞ sahillərini yerləşdirəcək. Ruslar raketlərin hansı əraziləri yerləşdiriləcəyi barədə əlavə məlumatlar deməyib. Xəbərdə bildirilir ki, Xarici İşlər Naziri Sergey Lavrov media açıqlamasında Rusiyanın Kuba və Venezuelaya hərbi qüvvə yerləşdirə biləcəyini açıqlayıb. Ehtimal etmək olar ki, nüvə silahı da bu ölkələrə yerləşdirilə bilər. Qeyd edək ki, Prezident Vladimir Putinin ABŞ və NATO-dan təcili tələb etdiyi təhlükəsizlik zəmanəti 1997-ci ildən sonra Avropaya yerləşdirilən hərbi qüvvə və silahların geri çəkilməsini NATO-nun şərq ölkələrinə hərbi qüvvə yerləşdirməsini dayandırmasını və digər şərtləri əhatə edir. Əlavə edək ki, Cenevrədə keçirilən danışıqlar uğursuz başa çatıb. Ermənilər danışıqlardan imtina etməlidir Geqan Manukyandan şok açıqlama. Biz danışıqlardan imtina etməliyik. Bu danışıqlar bizə heç bir dividend gətirməyəcək, Halk Az xəbər verir ki, bu açıqlama ilə Ermənistan fraksiyasından olan deputat Geqan Manukyan çıxış edib. Türkiyə ilə danışıqlar bizə nə verəcək? Bəllidir ki, biz Türkiyə ilə danışıqlarda nə qazanacağımı bilmirik. Mən hesab edirəm ki, regionda heç bir irəliləyiş olmayacaq. Hər hansı bir danışıq və ya barışıq bizim yüzillik düşmənçiliyimizə son qoya bilməz deputat Geqan Manukyan bildirib. Xatırladaq ki, yanvarın 14-də Moskvada Ermənistan və Türkiyənin xüsusi nümayəndələri Ruben Rubinyan və Serdar Kılıçın Ermənistan-Türkiyə münasibətlərinin normallaşması prosesi ilə bağlı ilk görüşü keçirilib. Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatına görə konstruktiv şəraitdə keçən ilk görüşdə xüsusi nümayəndələr Ermənistan və Türkiyə arasında dialoq yolu ilə nizamlama prosesi ilə bağlı fikir mübadiləsi aparıblar. Tərəflər ilkin şərt olmadan münasibətlərin tam nizamlanmasına yönəlmiş danışıqları davam etdirmək barədə razılığa gəliblər. İkinci görüşün tarixi və yeri diplomatik kanallar vasitəsilə vaxtilə müəyyən ediləcək Xarici İşlər Nazirliyindən bildiriblər.